Bugün həm də Azərbaycanda media azadlığı, demokratik idarəetmə kimi dəyərlərin banilərindən olan Məhəmməd Əmin Rəsulzadənin doğum günüdür. Şərqdə ilk demokratik respublikanın qurucularından olan Rəsulzadəni onun tərəfdarları Bakıda, doğulduğu Novxanı kəndində mitinglə qeyd ediblər. Müsavat partiyası üzvləri Novxanıda Məhəmməd Əmin Rəsulzadənin abidəsi önünə yollanır. Bugün yanvarın 31-i onun 134-cü doğum günüdür. Müxalifət fəalları hər il onun doğum gününü Novxanıdakı abidəsi önündə qeyd edirlər. Müsavat partiyasının başqanı Arif Hacılı Rəsulzadəni mübarizə simvolu adlandırıb və seçki ilə olduğunu yada salaraq onun ideyalarının davam etdiriləcəyini deyib. Bugünkü avtoritar rejim Azərbaycanda demokratik bir cəmiyyətin qurulmasına imkan vermir ki, biz bu il, 2018-ci ildə bu rejimdən xilas olub Azərbaycanı öz təbii inkişaf yoluna çıxartmaq niyyətindəyik. Daha sonra məkanı bir neçə müxalifət partiyası və ictimai fəalın birləşdiyi Milli Şura üzvləri də ziyarət ediblər. Şura sədri Cəmil Həsənli Cumhuriyyət qurucularının paytaxta heykəllərinin olmamasını tənqid edib. Heykəl əlindən tərpənmək mümkün deyil, ancaq bu ölkəni ölkə eləyən, dağınıq bir ərazilərdən vətən yaradan, dağınıq bir toplumdan millət formalaşdıran böyük qurucu babaların, bir sıra böyük millət kişilərinin adına Bakı şəhərində bir abidə yoxdur ki, millət gedib, həmin abidələr... Prezident İlham Əliyevin sərəncamı ilə 2018-ci il Azərbaycan Xalq Cümhuriyyəti ili elan edilib. Sən bizimsən! Bizimsən, durduqca, bədəndə can. Yaşa, yaşa, çox yaşa. Ey şanlı Azərbaycan!